Hər vaxtınız xeyir. Real televiziyasının canlı yayımını izləyirsiniz. Azərbaycan hökuməti COVID-19 pandemiyası dövründə xaricdə qalan vətəndaşlarımızın vətənə qaytarılmasının təmin edilməsi məqsədilə hal-hazırda koronavirus infeksiyasının geniş yayılmasının qarşısının alınması məqsədilə Azərbaycan Respublikası Birləşmiş Ərəb Əmirlikləri arasında hava mübadiləsi hal-hazırda koronavirusa görə dayandırıldığına görə Birləşmiş Ərəb Əmirliklərində olan 149 nəfər vətəndaşımızın vətənə Heydər Əliyev adına havalimanındayıq. Bizdən arxa tərəfdə gətirilən, gələn o 149 nəfərin hazırda buradan keçməsi üçün tibbi müayinədən və digər prosedurlardan keçməsi üçün aralarında 2 metrlik ara məsafəsi saxlaması üçün sayla buraxılırlar. Yəni kütləvi sürətdə onlar yaxın məsafədə deyil də 10-15-5 hazırda bura daxil olacaqlar. Gördüyünüz bu tibbi personal isə həmin şəxslər bura daxil olarkən onların müəyyən ləvazimatlarla təmin olunması üçündür. Və qeyd eləyək ki, Birləşmiş Ərəb Əmirliklərində olan soydaşlarımızdan özəlliklə 149 nəfər daha çox hazırda ehtiyacı olan şəxslər nəzərə alınmaqla onların içərisində 149 nəfər seçilərək vətənə gətirilib və həmçinin qeyd eləyək ki, onlar daxil olan kimi hazırda ölkəmizdədirlər, havalimanındadırlar. Buradan havalimanından birbaşa olaraq onlar karantinə alınacaqlar. Və qeyd eləyək ki, 317 nəfər Azərbaycan vətəndaşı müraciət eləyib, hazırda oradadır. Təbii ki, onlardan ən çox vəziyyəti kritik olanlar 149 nəfər seçilərək Birləşmiş Ərəb Əmirliklərindən hazırda Bakıya oradan yola salınıb və burada da qarşılama mərasimi qarşılanması olacaq. Təbii ki, 100% rəyət olunur ki, burada tibbi qaydalar yerinə yetirilsin. Və onu da qeyd eləyək ki, onlardan 15 nəfərin təyyarə bileti dövlət hesabına ödənilib. Azərbaycandan yola salınan vətəndaşlardan ən ciddi ehtiyacı olan 75 nəfəri martın 22-sindən etibarən Prezident İlham Əliyevin xüsusi tapşırığı və Dubaydakı Azərbaycan konsulluğumuzun təşkilatçılığı ilə dövlətin ayırdığı vəsait hesabına Dubaydan Azərbaycana gətirilməsi təmin olunur. Qeyd eləyək ki, bugünə qədər xaricdə yaşayan vətəndaşlarımızdan 15 min nəfər ölkəmizə gətirilib. Həmçinin də qeyd eləyək ki, bunlar hər biri dövlət hesabına baş verib. Hazırda da Birləşmiş Ərəb Əmirliklərindən 149 nəfərin vətəndaşımızın ölkəmizə gətirilməsi prosesi davam etdirir. Və qeyd eləyək ki, hazırda onlar havalimanındadırlar. Burada müxtəlif prosedurlardan keçərək, təbii ki, burada nəzərdə tutulub onların ən çox yəni tibbi cəhətdən yoxlanılması və karantinə yerləşdirilmələri. Və qeyd eləyək ki, ümumilikdə ölkə ərazisinə gətirilən bütün vətəndaşlarımız karantinə alınırlar və karantinə alınan zaman isə hər bir şeylə təmin olunurlar. Təbii ki, bunlar da bir daha qeyd eləyək ki, dövlət hesabına baş verir. Onların karantində qalma müddətləri, orada onların bütün ehtiyacları ödənilmək şərti ilə karantində demək olar ki, onlar üçün hər bir şərait yaradılır.
və görürsünüz ki, artıq proses baş verir. Qeyd edək ki, canlı yayımımızı yeni izləməyə başlayan tamaşaçılarımız üçün bir daha qeyd edək ki, biz hazırda Heydər Əliyev adına hava limanındayıq və burada Birləşmiş Ərəb Əmirliklərindən vətənə gətirilən 149 nəfərin hava limanında keçiş mərhələsi belə deyək, baş verir və onlar tibbi mərhələdən keçdikdən sonra, analizlərdən sonra onlar avtobuslarla karantin bölgələrinə yola salınacaqlar və burada onları 15 günlük karantin müddəti gözləyir və təbii ki, bu müddət ərzində də maksimum onların səhhəti ilə məşğul olunacaq və digər tələbatları ödəniləcək. Və fikir verirsinizsə, 149 nəfər gəlməsinə baxmayaraq, onlar demək olar ki, bir-bir bu tibbi qaydalardan keçirilməyə təmin olunur. Real televiziyasında Birləşmiş Ərəb Əmirliklərindən Dubaydan gətirilən vətəndaşlarımızın hazırda müayinə prosesi davam etdirilir. Qeyd edək ki, bütün bunlar Real televiziyası ilə canlı yayımlanır. Hadisələrin gedişatını təbii ki, realdan izləmədə qalın. Gün ərzində xəbər olan ehtiyacınızı real ödəyin.